Cənub bölgəsinin əsas arıçılıq rayonu olan Astarada arıçılar bu il satış problemi ilə üz-üzə qalıb. Məhsuldarlıq ötən ilkindən yaxşı olsa da, arıçılar min zəhmət bahasına başa gələn məhsulu satmaqda çətinlik çəkirlər. Cənub bölgəsinin əsas arıçılıq rayonu olan Astarada hazırda mindən yuxarı arıçı, 25 mindən yuxarı arı ailəsi var. Rayonda hər il orta hesabla 250 tona qədər bal istehsal edilir. Hər dəfə yeni bal süzümü başlayanda arıçıları bir sual düşündürür. Görəsən, istehsal etdikləri məhsula bazar tapa biləcəklərmi? Bal süzümün ilk həftəsi arıçıların üzünü güldürsə də, məhsullarına alıcı tapa bilməmələri onların ciddi narahatlığına səbəb olub. Rayonda bu məhsula tələbat olmadığından bazar problemi yenidən gündəmə gəlib. Bugün arıçılarda ən böyük problem məhsulunu satmadır. İndiki bugünkü gündə bir istehsallədiyimiz bir ton ya dörd eləsi var, dörd ton məhsulu var. Onun hansı bazarda gəlib satsın? Heç görə satılan yer yoxdur. Arıçılar deyir ki, keçmiş ittifak dönemində tədarik satış bazarlarının olması onların karına gəlib, məhsullarını elə qapıdaca təhvil verib, haqqını alıblar. Tədarik məntəqəsi olsa, məsələn biz burada gidib avara olmaqdayıq, öz malımızı öz qapımızda verərdik, münasib qiymətə də verərdik. Yani biraz da məhsullar da çox olardı. Şəfa verici və dad xüsusiyyətlərinə görə olduqca keyfiyyətli hesab edilən Astara balının xarici, eləcə də paytaxt bazarına çıxarılmasını satış probleminin həllində vacib amil hesab edən arıçılar, gələcəkdə arıçılıqla məşğul olan rayonlarda müasir qablaşdırma sexlərinin inşa olunmasını təklif edirlər. Başqa təkliflər irəli sürənlər də var. Təklifim budur ki, paytaxtda yarmarkalar il boyu fəaliyyət göstərsin. Bir dəfə 10 günlük fəaliyyət bizi qan etmir. Daimi fəaliyyət göstərən mağazalar olsa, deməli bizə köməklik olacaq. Hələlik isə arıçılar min zəhmət bahasını əldə etdikləri məhsulun tədarik ilə məşğuldur. Səlahiyyətli qurumların satış probleminə vaxtında müdaxilə etməsi isə bu sahənin inkişafına marağı artıra bilər. Hazırda daxili bazarda 1 kg balın qiyməti 12-15 manat arasında dəyişir.